Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız futbolçunun qohumları tərəfindən döyülmə nəticəsində həyatını itirən jurnalist Rasim Əliyevin ailəsinin vəkilidir. Vəkil Əsabəli Mustafayev mərhum jurnalist Rasim Əliyevin ailəsinin maraqlarını istintaq dövründə müdafiə edib. Biz elə bu məsələ ətrafında danışacağıq. Xoş gəlmişsiniz Əsabəli bəy. Sağ olun. Əvvəlcə sizin Rasim Əliyevin ölümündə günahlandırılan futbolçu Cavid Hüseynovun apellyasiya məhkəməsinin qərarı ilə azadlığa çıxmasına münasibətinizi bilmək istəyirəm. Bilirsiniz, bu fakt bizim üçün həm gözlənilən idi, həm də gözlənilməz idi. Gözlənilən o idi ki, biz istintaq dövründən hiss edirdik ki, istintaq iki qrupu müdafiə edir. Biri həkimlər qrupu idi, bir də ki, Cavid Hüseynovun özü idi. Çünki onun o əməlinin təəssüfündə, sonra sübutların toplanmasında bizdə narahatçılıq var idi, müəyyən şübhələr var idi ki, istintaq böyük səhv göstərmir. Və mən də ailəsi həmişə sual verəndə ki, Cavidlə bağlı məsələ nə tərə olacaq, həmişə deyirdim ki, o məhkum olunacaq, ancaq məhkumluqdan sonra qısa müddətdən sonra buraxılacaq. Sadəcə mən gözləyirdim ki, onu apellyasiya instansiyasından sonra tutaq ki, 3-də 1-lə və digər şərti ilə buraxarlar. Lakin indi tamam ayrı qərar qəbul olundu. Ancaq, gənə deyirəm, elə məqamda qəbul olundu ki, bizim hamımız üçün gözlənilməz idi. Çünki biz eşitmişdik ki, apellyasiya instansiyasında araşdırma gedir, hazırlıq iclası olub, hazırlıq iclasından müdafiə tərəfi qərar verib. Adətən belə şikayətlərə, kasasiya şikayətinə baxılması, təzədən apellyasiya instansiyasına qayıtması haradasa 3-4 ay davam edir. Sonra mətbuatda məlumat yayıldı ki, müdafiə tərəfi onu geri götürüb. Həmin kasasiya şikayətini. Artıq məndə belə bir qənaət yarandı ki, bu hansısa konkret məqsəd üçün olunub. Çünki tutaq ki, kasasiya şikayəti konkret məqsəd üçün verilir. İstintaq aparılması ilə keçirilməsi, şahidlərin dindirilməsi ilə, sübutların araşdırılması üçün bu məqsədlə verilir. Kasasiya şikayəti də götürülürsə, demək, konkret hansısa məqsəd güdür. Və məlum oldu ki, məqsəd odur ki, Cavid Hüseynovu tezliklə azadlığa bıraxsınlar. Siz istintaq dövründə Rasim Əliyevin ailəsinin maraqlarını müdafiə eləmişsiniz. Sizcə Rasim Əliyevin ölümündə futbolçu Cavid Hüseynov nə dərəcədə günahkar idi? Hansı məqamlar orada ortaya çıxdı? Bilirsiniz, indi Cavid Hüseynovun azadlığa bıraxılmasının qanuna uyğunluğunu araşdırmaq biraz düzgün olmazdı. Çünki məhkəmə deyəcək ki, biz qanuna uyğun cəza tətbiq eləmişik. Çünki ona ittiham olunduğu maddələrdə həm də cərimə cəzası nəzərdə tutulub. Demək, belə çıxır ki, məhkəmə qanuna çərçivəsində qərar qəbul edib. Biz sadəcə bu qərarın ədalətliyinə, onun Cavid Hüseynov tərəfindən yol vermiş hərəkətli adekvatlığına qiymət verə bilərik. Mən bir yaxud dedim ki, istintaq dövründə bizdə şübhələr var idi ki, istintaq Cavid Hüseynovu ifşa eləyə biləcək sübutların toplanmasında maraq göstərmir. Cinayət işinin materiallarında zənglə onun Elşənlə yazışmalarından çıxarılış var idi. Ancaq çıxarılışdır da, bilirsiniz, o kompüterdən istənilən çıxarılışı eləmək olar. Mən də təcrübəm göstərir ki, vəkillik təcrübəm göstərir ki, Azərbaycanın istintaq orqanları istənilən sübutların dəyişdirilməsində, saxtalaşdırılmasında çəkinmirlər. Yəni, buna gedirlər. Biz artıq dəfələrlə buna şahid olmuşduq. Misal üçün elə axırıncı misalı deyə bilərəm ki, məsələn, nidaçıların işində güya o putulkalar partlayıcı putulkalar idi. Mən də mətbuatda verdim, vəsadət verdim ki, ay balam,
Bu yandırıcı, yəni hər bütün sənədlərdə də gətirir ki, molotov kokteyli yandırıcıdır. Ancaq maddədə isə nəzərdə tutulub partlayıcı. Götürdülər tezkəm istintak, sonradan iki dənə şpritsi yapışdırdılar barıtla üstünə və ad qoydular ki, bu iki dənə partlayıcıdır. Biz də mətəl qaldıq da bu istintakın belənçi saxtakarlığı açıq-açığına. Yəni digər işlərdə də belə saxtakarlıq. Cavid Hüseynovun işində də, yəni Rasim Əliyevin ölümünə bağlı bu işdə də istintak saxtalaşdırılmışdı mı? Sadəcə bizdə o ehtimallar var idi, yenə deyirəm. Çünki biz o telefon yazılarını real görməmişik, telefon yazılarını. Və ola bilsin ki, çox istintak ittihama uyğun bir balaca onu görsən dəyişdirir o sübutları. Nəyisə götürür, nəyisə götürmür oradan. Biz deyə bilmərik ki, bütün yazışmaları istintak götürüb. Bizdə əvvəlcədən belə bir şübhə var idi ki, bütün yazışmalar götürülməyib. Çünki burada faktiki hallara müraciət eləmək lazımdır. Məhkəmədə də, mən məhkəmədə də çıxdım bir müddət birinci instansiya məhkəməsində. Fariz bəyin imkanı olmayanda mən çıxırdım. Və orada da biz bəzi faktiki hallara istinad edirdik. Mən o sualları da verirdim ki, məsələn, Elşən gələ ki, Elşən, Səhətçin Cavid Hüseynov kimdir? Sadəcə bir futbolçudur, sadəcə qohumdur, ya tanışdır. Və müxtəlif o suallardan belə bir mən nəticəyə gəldim ki, Cavid Hüseynov Elşən üçün bir avtoritetdir. Axsaqqaldır. Və faktiki hallara baxanda, yəni rəsmi versiyaya baxanda güya alınır ki, Cavid Hüseynov xəbər tutanda ki, Elşən gedmək istəyir Rasimlə görüşə. Yazıb ki, ehtiyac yoxdur, gedmə. Elə demişdi. Güya ki, elənçi yazıb, güya ki, elə bir şey var ki, ehtiyac yoxdur. Və Elşən isə bunu bu şeyini, tapşırığını qəbul eləməyib, yəni öz başına olaraq gedib. Ancaq indi bayaq ki, fakta bu zid gəlir. Bir tərəfdən Elşən üçün o axsaqqaldır, nəsil üçün axsaqqaldır, onun Cavid Hüseynovun dediyi bir söz hamı üçün qəbul ediləndir, əmir formasında qəbul edilir. Digər tərəfdən isə Cavid Hüseynov ona deyir ki, gedmə, o isə gedir. Amma ən azından Cavid Hüseynov bilirdi ki, bu qohumları Rasim Əliyevin üstünə gedirlər və zəng eləyib Rasim Əliyevi xəbərdar edə bilərdi. Niyə bu faktlara göz yumuldu? Mən indi qayıdıram digər faktiki hallara da, nəyə əsaslanaraq biz deyirik ki, nə qədər ədalətli idi də bu görən. Məsələn, həm də ki, burada mən o mətbuatda, sosial şəbəkədə gedmiş müzakirələrə qiymət vermək istəyirəm. Çünki bu müzakirələrdə iştirak eləmiş insanlar ancaq rəsmi hissəni bilirlər, əgər bilirlərsə də. Və hesab edirlər ki, cinayət işinin materiallarında Cavid Hüseynovu ifşa eləyəcək, yəni təsdiq eləyəcək ki, o doğrudan da yönəldib, ya doğrudan da bilirdi ki, belə bir hadisə verirdi. Belə təsdiq edici sübutlar yoxdur. Ona görə mən deyirəm ki, faktiki hallara qiymət vermək lazımdır. Birinci, o dediyim kimi ki, Cavid Hüseynov axsaqqal idi, bunlar üçün başçı idi, bunun bir sözü o adamlar üçün qanun olmalı idi. Deyəndə ki, gedmə, onlar gedməməli idi. Digər tərəfdən isə bizdə şahid var, zərər çəkmiş Teyfura xanım. Bəli, Rasim Əliyevin anası bildirir ki, onlar danışıblar. Dəfələrlə şey eləyib, bildirirdi ki, məhz Cavid Hüseynovun zəngindən sonra Rasim çıxıb. Onun təkidi ilə. Bəli. Bəs nə istintak bunlara maraq göstərmədi onları araşdırmaqda? Yenə deyirəm, ona görə ki, biz gözləyirdik ki, Cavid Hüseynov əvvəl-axır o cəzanı çəkmədən azadlığa çıxacaq. Yəni, bunun üçün o vaxtdan hüquqi baza hazırlanırdı. Çünki bunlar hamısı öz qiymətini tapsa, bunlar var, istintak materiallarında bunlar var ki, Rasim Əliyev imtina eləyib getməkdən yazıb ki, Elşənə cavab ki, artıq məlumdur məsələlər, yəni araşdırdıq,
hər şey yerindədir, görüşməyə ehtiyac yoxdur. Lakin bu tərəfdən zəng eləyir, Cavid Hüseynov zəng eləyir. Rasim Əliyev də onu tanıyır, qiyabı olaraq tanıyır. Çünki indi jurnalist fəaliyyəti ilə əlaqədar olaraq, məsələn, tutaq ki, Cavid Hüseynovu mən tanımırdım. Çünki futbol azarkeşi deyiləm. Mənim öz azarkeşliyi elədiyim sahə var, orayla daimə maraqlanıram. Ancaq cəmiyyətin bir qismi Cavid Hüseynovu yaxşı tanıyırdı. Tutaq ki, o bu idman sahəsidir. İdman sahəsi ilə məşğul olan insanlardır, oranı işıqlandıran insanlardır. Tutaq ki, hələ Cavid Hüseynovun o əl hərəkətini, məsələn, Rasim tərəfindən görülməsi və buna qiymət verilməsi göstərir ki, o izləyirdi bu futbol proseslərini, izadını. Yəqin azarkeşlik eləyirdi. Və görünür ki, Cavid Hüseynovun da Rasim Əliyev üçün hər hansı bir qiymətə malik idi. Ona görə onun sözündən imtina eləyə bilmədi. Mən belə başa düşürəm. Və razılaşdı görüşməyə. İndi deyirlər ki, Elşən Gül özlərini müdafiə eləmək üçün deyir ki, güya Rasim Əliyev söhüb, ona görə gediblər. Ona görə də Elşən güya Cavid Hüseynova deyib ki, sən qarışma, o söhüb, mən gedib bunu araşdırmalıyam. İndi Rasim Əliyevi tanıyan şəxslər bilirlər də, yəni o belə söhüb-söhməyə qadir idi ya yox. Digər tərəfdən faktiki halları da görür. Əgər bir insan söhüb-söhüb, kimisə təhqir eləyib, sonra da gedir onunla görüşməyə, razborkaya gedir, tək özü də. Bu, inandırıcı deyil də. Yəni, əgər o söhüb-söhübsə, bilir ki, filan kəs də bu söhüşdən öldü, gəlir onunla razborkaya, mütləq kimlərəsə dostlarına xəbər eləyərdi. Nətər Elşən 3-4 nəfəri yığıb gətirmişdi, Rasim də onu eləyə bilərdi. Lakin Rasim çox arxayıncasına gedib, ona görə arxayıncasına gedib, həm özünü burada heç bir nədə günahkar bilməyib, həm də ki, Cavidin sözünə inanıb gedib. Yəni, bütün bax bu amillər, faktlar bir yerə toplanında görür ki, hər halda Cavid Hüseynovun Rasimi çölə çıxmasında, o görüşə gedibməsində rolu böyük olub. Əsas rol oynayıb. WhatsApp yazışmalarında səs yazıları var idi ki, onları istintaq müəyyən eləmədi, açmaqda maraqlı olmadı. Sizcə o səs yazılarda nə ola bilərdi ki, istintaq maraq göstərmədi ona? Biz də, məsələn, elə genə deyirəm, ilk gündən biz hesab edirdik ki, istintaq bütün sübutların araşdırmasında maraqlı deyil. Yəni, baxmayaraq ki, Cavid Hüseynov həbs olundu və indi onun müdafiə tərəfi deyir ki, burada əsas rolu Avropa qurumları oynayıb, çünki Avropa İttifaqı qərar, bilirsiniz də, qəbul eləmişdi, qətnamə qəbul eləmişdi və orada demək, iradlardan da biri, Azərbaycan hökumətinə, hakimiyyətinə iradlardan da biri o idi ki, Rasim Əliyev döyülərək öldürülmüşdür. Yəni, onun ölüm faktı, öldürülməsi faktı o qətnamədə birbaşa göstərilmişdir. Və hökumət də bu məsələni Avropa qurumları qarşısında həll etmək kimi göstərmək üçün dərhal bir neçə nəfəri, o cümlədən də Cavid Hüseynovu həbsə aldı. Ancaq biz zərər çəkmiş tərəf olaraq bilirdik ki, bu müvəqqətlidir Cavid Hüseynovun həbsi, çünki onun tövsif olunduğu maddə ilə maddə idi ki, yəni yüngül maddələr idi. Baxmayaraq ki, bütün bu hadisələr məhz Cavid Hüseynovun ətrafında baş vermişdi. Özü buna xəbərdar idi. Elə yaxşı sözlə sual verirdiniz ki, Cavid Hüseynova məlum idi ki, Elşən gedir razborkaya. Özü də ki, əgər doğrudan da deyibsə ki, mən o anaş söhüşü söhüb, ona görə gedirəm və Cavid Hüseynova məlum idi ki, bu nə ilə qutara bilər. Bunun qarşısını ala bilərdi. İndi o onu təhrik eləyib getməyə, təhrik eləməyib. Bunu mən hüquqşünas kimi deyə bilmərəm, çünki əllərimdə fakt yoxdur. Və o faktların toplanmasında da mən hesab edirəm ki, istintaq səy göstərməyib. Çünki əgər o faktlar olsaydı, artıq
demək digərlərin kimi həmin 126-cı maddə ilə ya 120-ci qətl köməkçisi kimi, təhrikçisi kimi keçə bilərdi. O faktlar olmadığı üçün demək biz yəni deyirəm onun özünün şəxsi nə qədər təhrikçisi olmasına qiymət verə bilmərik. Bu məsələdə həkimlərlə bağlı nüans tamamilə açıq qaldı. Yəni, heç bir həkim cinayət məsuliyyətinə cəlb olunmadı. Sizcə, bir istintaqı gedişini izləmiş bir vəkil kimi necə düşünürsünüz? Rasim Əliyevlə bağlı məsələdə Cavid Hüseynov özü, qohumları, yoxsa həkimlər daha çox günahkar idi, yəni ölüm faktında? Bilirsiniz, Cavid Rasim Əliyevə deymiş xəsarətin nə dərəcədə ölmə səbəb olmasını axıra qədər açılmadı. Yəni bu açıldı. Yəni biz dəfələrlə sual qoyduq ki, onu müalicə eləməklə xilas eləmək mümkün idirmi ki? Yəni bu məsələ açıq qaldı. İstintaq nə istintaq, nə məhkəmə axıra qədər bunun açılmasında maraq göstərmədi. Və mümkündür ki, düzdür, dillər dalağı partlamışdı, qan dolmuşdu. Mümkündür ki, Rasim Əliyevə lazımi tibbi yardım göstərilsəydi, onu xilas eləmək olardı. Və onun ölümdən xilas olması artıq digər şəxslərin əməlinin təsirinə mütləq təsir eləyəcəkdi. Hərdən hətta belə çıxırdı ki, biz o təqsirləndirilən şəxslərin müdafiəçisi qismində iştirak eləyirdik. Çünki vəsadətlər verirdik ki, biz zərər çəkmiş tərəf vəsadət verirdik ki, həkimlər məsuliyyətə cəlb olunsunlar, həkimlər dindirilsin, həkimlərin hərəkətsizliyinə qiymət verilsin. Bu, təqsirləndirilən şəxslərin marağında idi. Çünki əgər məlum olsaydı ki, həkimlər bilməyərəkdən, ya qəsdən lazımı yardım göstərməyiblər, olur, məsələn, tutaq ki, biz də bilirik də, səhərdə korrupsiyadır. Lazımı, ta ki, pul gəlməyənə kimi lazımı köməyi göstərmir. Həçən ki, pul gəldi, bu qəsdən olunur, bu yardım göstərməli. Məlum olsaydı ki, belə amillər var orada. Yenə deyirəm, digər o təqsirləndirilən şəxslərin cəzalarına, onların əməllərinin təsir olunmasına çox ciddi təsir göstərəcəkdir. Lakin üç gündən demək həkimlər müdafiə altında oldular. Sizcə onları kim müdafiə eləyirdi? Demək məhkəmədə Səhiyyə Nazirinin Oktay Şirəliyevin məktubu oxundu ki, bu həkimlərin burada heç bir günahı yoxdur. Mən də orada vəsadət verdim ki, Oktay Şirəliyev burada ekspert qismində çıxış eləyir. Yəni, deyir ki, lazım olan köməklər olunub, yardım göstərilib, lakin heç bir nəticə şey olunmur. Ekspert kimi şey eləyir, tibbi ekspert. Ona görə gəlsin məhkəmədə ifadə versin, bizim suallarımız var. Bizim verdiyimiz suallarda istintaq təmin eləmədi və cavab vermədi bizim. İndi bir dənə məktubla siz bunu həqiqət sayırsınızsa, onda qoy gəlsin, burada məhkəmədə ifadə versin. Təəssüf ki, o vəsadə təmin olunmadı. Ancaq Oktay Şirəliyevin o məktubu böyük bir sənət kimi, mötəbər bir sənət kimi, demək, həkimlərin cinayət məsuliyyətindən yayınmasına böyük kömək elədi. Təsəvvür edin, cinayət işinin materiallarında, elə istintaq dövründə həkim özü deyir ki, Rasim Əliyevi tomoqrafiyadan keçirtmək lazım idi. Sonra Rasim Əliyevin səhhətinin dinamikası daim nəzarətdə olmalı idi. Yəni, indi UZİ-dən keçdi, bir saatdan sonra da keçməli idi. Sonra bir saatdan sonra da keçməli idi ki, dinamika nətər dəyişilir. Çünki birinci UZİ-ni keçirdiblər, güya bədənində heç nə yoxdur. Yəni, nə dalağında, nə qan, qarın boşluğuna qanın toplanması. Ancaq birdən-birə 5 saatdan sonra məlum olub ki, dalaq partlayıb, qan olub. Yəni, bu deyirlər ki, birinci UZİ-də ola bilsin ki, bu dərhal özünü göstərmirdi. Ancaq UZİ-ni keçirdən həkim isə deyir ki, mənə göstəriş verməliyirlər ki, mən gənə bu UZİ-ni keçirdim. Mən də vəsadət verdim.
Dedim ki, bunu həkim öz təşəbbüsü ilə eləməli idi, ya kimsə buna göstəriş verməli idi ki, tomografiyadan keçirsin, ya yeni uzillər eləsin. Əgər kimsə göstəriş verməli idisə, bunu kim eləməli idi, müəyyənləşdirmək lazım idi. Və nə üçün göstəriş verməyib, onu da müəyyənləşdirmək lazım idi. Lakin bu vəsadətimiz bizim təmin olunmadı. Halbuki elementar şeydir də, tutaq ki, həkim özü deyir ki, mənə göstəriş verməli idi, vermədi. Ancaq ad çəkmir. Adı istintaq çəkməli idi. Çox təəssüf ki, istintaq da buna gedmədi. Görünür ki, maraqlar ayrı maraqlar idi. Ümumiyyətlə, həkimləri idi. Sonradan da, indi... İzləyirəm, digər həbs olunanların da azadlığa, vaxtından əvvəl azadlığa çıxacağını gözləyirsiniz? Bu, biraz çətin məsələdir. Biz bilirik ki, Cavid Hüseynovun arxasında müəyyən məmurlar dayanıb. Bu, əvvəlcədən hiss olunurdu. O məmurlar bu futbol biznesində marağı olan şəxslərdir. Bu biznesdir, bu puldur. Ona görə ilk gündən biz hiss edirdik ki, deyirəm ki, Hüseynində, bu fakt da bizə məlum idi. Ona görə biz fikirləşirdik ki, Cavid Hüseynov əvvəl artıq məsuliyyətdən çıxardırlar. Və o şəxslər də bu maraqlarını gizlədmirdilər. Cavid Hüseynova olan simpatiyalarını gizlədmirdilər. Ola bilsin, doğrudan da Cavid Hüseynov yaxşı idmançıdır, yaxşı futbolistdir, gələcək kariyerası var, perspektivlidir. Mənə də deyirdilər bu barədə. Futbol aləmi ilə azəriyyəşlik eləyən mənim dostlarım. Lakin bu o demək deyil ki, əgər bu adam məsuliyyətə cəlb olunmalıdırsa, bundan örtü yaxşı futbolist olduğu üçün azar. Bilirsiniz, bəlkə də eləmək olar Azərbaycanın idman xatirinə. Ancaq bundan örtü zərər çəkmişlərin halallığını almaq lazım idi. O kim ki məmur deyilmişdi Cavid Hüseynovun arxasında. Birinci gəlib o anasından, atasından Cavidin əvəzinə üzr istəməli idi. Öz istəklərini çatdırmalı idi ki, vaxt biz istəyirik belə Azərbaycanın xatirinə, Azərbaycan bayrağının sabada qaldırılması naminə sözə. Bəlkə də anası, atası öz ağrılarından keçib razılaşacaqdılar ki, Cavid Hüseynov humanitar məsələlərlə bağlı azadlığa çıxsın. Ancaq bu olmadı. Bu olmadı, inzibatı güc, inzibatı resurslar hesabına Cavid Hüseynov azadlığa çıxdı. Ona görə də, əlbəttə, bunu zərər çəkmiş tərəf heç vaxt boyuna barışmayacaq. Və ümumiyyətlə, mən... Hazırda, bəs onun ailəsi, Rasim Əliyevin ailəsi hansı hüquq adımlar ata bilər? Ne inəyə bilərlər? Bilirsiniz, çox təəssüf ki, biz həmin işdə tərəf deyildik. Cavid Hüseynovuna bağlı işdə tərəf deyildik. Orada tərəf prokuror idi. Bəli. Çəkişən tərəf. Lakin əgər bu yuxardan göstəriş gəlibsə, adım məsələdir ki, prokuror orada heç vaxt nə protest verəcək, nə narazılıq bildiriləcək. Yəni, danışılmış məsələlərdir. Ancaq onun icrası qalmışdı ki, o da icrası oldu. Ancaq çox təəssüf ki, biz zərər çəkmiş tərəf olaraq bizim əlimizdə hüquqi elə bir əsaslar, imkanlar yoxdur ki... Məsələn, dövlət başçısına, onun xanımına müraciət vəziyyəti dəyişə bilərmi? Demək, nəzərdə tutulmuşdu ki, dövlət başçısına müraciət bəlkə də olundu. Ancaq digər tərəfdən də indi rəy belədir ki, mövqə belədir ki, yəqin ki, bu elə dövlət başçısı ilə razılaşaraq bu addım atılıb, yəni Cavid Hüseynovun azadlıqdan çıxması. Ona görə əgər o buna razılıq veribsə, ona yazmağa artıq zərurət qalmır, xeyri yoxdur. Yəni bu ailənin və vəkillərin fikridir? Bəli, yəni biz belə fikirləşirik. Ancaq yenə də situasiya baxaraq, ola bilsin ki, bu addım atılsın. İndi sadəcə situasiya qiymətləndirilir bizim tərəfdən baxa görə. Çünki
boş-boşuna şey eləmək, yazmaq da istəmirik. Çünki əgər bilirsən ki, bu səmərəsizdir, kimdənsə xahiş etmək yəni də ki. Çünki ilk gündən ölkə dövlət başçısı demişdi ki, bu mənim nəzarətimdədir. Əgər doğrudan da nəzarət eləyirdirsə, demək, o adamlar ki, Cavid Hüseynovun azadlığa buraxılmasına nail olublar, demək, o ilə razılaşdırılıb. Biz güman eləmirik ki, nəzarətdə olan bir iş üzrə kimsə öz başına digər qərar qəbul eləsin. Mütləq bu dövlət başçısından razılaşdırılmalı idi. Və bilirsiniz ki, Cavid Hüseynov azadlığa çıxmamışdan bir neçə gün əvvəl dövlət başçısı Avropadan gələn qonaqlarla görüşmüşdü və orada Rasim Əliyevin də söhbəti getmişdi. Mən elə gəlir ki, bu söhbət hər halda bir siqnal idi bəlkə də ki, artıq Cavid Hüseynovun azadlığa çıxmasına yol açıldı, ola bilsin. Çünki hiss olunur ki, dövlət başçısı artıq bu məsələləri dərindən biraz bilir və artıq bu situasiya hazırlanıb. Hazırlanıb. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız vəkil Əsabəli Mustafayev idi. O, mərhum jurnalist Rasim Əliyevin valideynlərinin maraqlarını müdafiə edirdi. Futbolçu Cavid Hüseynov isə 1 il 2 aylıq həbsdən sonra bu yaxınlarda apellyasiya məhkəməsinin qərarı ilə azadlığa buraxılıb. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə bir vəkilin baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.